başlayaq. Sizi bura dəvət etməyimizin əsas səbəbindən məhz bu ssenari oğurluqları və yaxud da ssenarilərin hələ film olmamış ictimaiyyətə sızdırılmasından. Çünki siz də bilirsiniz yəqin ki, Game of Thrones adında bir serial var və dünyada kifayət qədər böyük bir izləyici kütləsi toplaya bilib və bu serialın yaradıcıları çox maraqlı bir müqavilə bağlatdılar öz aktyorları ilə. Əgər serialın məlumatları kənara sızdırılsa, 30 milyon dollarlıq bir cərimə ödəyəcəklər. Bəs bizdə bu necədir? Məsələn, sizin ssenarisini yazdığınız filmlərdə və yaxud seriallarda və digər ekranlaşdırılmış əsərlərdə, əgər ssenari kənara sızdırılırsa, bunun qabağını necə ala bilirsiniz? Bilirsiniz, birincisi bizdə o qədər geniş auditoriya, ya o qədər geniş bir böyük büdcəli layihələrdir. Demək olar ki, yox səviyyəsindədir ki, onun ssenarisinin kənara sızdırılmaq, o da böyük bir hansı fəsada səbəb olsun filan. Adətən bizdə problemlər nə vaxt başlayır? Problemlər onda başlayır ki, tutalım mövzu, eyni mövzunu bir neçə yer götürülür və yaxud da tutalım bir hansı konkret mövzuda bir müəllif bir ideya irəli sürürsə, bir başqası deyir ki, məndə də elə bir ideya da mövzu var idi, mövzuda elə bir ideya var idi, bir material var idi. Və bir də görürsən ki, sonra mübahisə başlayır, bu deyir, birinci mən başlamışdım, o işə, o birisi deyir, yox, birinci səndən qabağından, bir il qabağdan mənim elə fikrimdə idi. Yəni, daha çox o sən dediyin məsələdə olduğu kimi hansısa sujetin gedişatı, hansısa sujetdəki elementlərin tutalım kənara sızdırılması yox. Ümumiyyətlə, əsər, hansı mövzuda əsər yazırsansa, onu ilə bağlı mübahisələr bizdə daha çox olur. Misal üçün, Kobud dinlədisi hansısa bir xəbər yayılır deyəndə, belə şeylər tez yayılır ki, filan mövzuda filan kəs bir işdə, tam nə bilim, tutaq biz Qocalar evi mövzusunda film eləyəndə kino studiyada axırıncı dayanacaq filmini. Bir neçə yerdən mənə məlumat gəldi, dedilər ki, mənim də bir əsərim var idi Qocalar evi mövzusunda 2-3 il qalıb, o birisi deyir ki, nə bilim, mən də bir təklif vermişdim Qocalar evi haqqında. Amma orada konkret nə hadisə baş verəcək, o mövzunu, şimdi sən də o mövzunu necə açacaqsan, bu qalır kənara, düşürlər mövzunun üstündə. Yaxud bir konkret bir tarixi şəxsiyyət tutalım, o vaxt yadıma gəlir, müəyyən bizim Azərbaycan tarixinin müəyyən tarixi şəxsiyyətləri haqqında biri bir roman yazan kimi, ya xəbər haradasa müsahibə verirdi ki, tutalım, mən filan kəsin haqqında əsər yazıram. O saat bir başqası həmin adama həsr olunmuş başqa bir əsər çap eləyirdi və deyəndə deyirdi ki, yox, mən çoxdan yazmağa başlamışam, amma indi yekun. İndi çap etdim. Yəni, bizdə daha çox mübahisələr, yenə deyirəm, hansısa konkret əsərin içində olan elementlər, sujet xətləri filan, bunun kənara sızdırılmağı yox. Ümumiyyətlə, mövzunun özü ki, filan mövzuda yazıram. Hərçənd ki, əslində, bunlar dəxli olmayan şeylərdir. Niyə görə? Çünki eyni mövzudur. Tam Qarabağ mövzusunda yüzlərlə əsər yazmaq olar. Yaxud Xocalı haqqında, yaxud tam başqa o tipli mövzular. Yəni, Cümhuriyyətin 100 illiyi qeyd olundu. O ilə bağlı yüzlərlə insanın əsəri ola bilər. Tam və kimsə desə ki, mən tutalım, Məhəmməd Əmin Rəsulzadə haqqında bir şey yazıram. Bir başqası deyəcək ki, yox, mən ondan qabaq onu yazmışdım, fikirləşmişdim. Biraz absurddir. Amma bu xüsusda təbii ki, bizdə olur mübahisələr. Amma sən deyən variantda ki, əsərin, sujetin ya serialın içindən nələrinsə, sujet xəttinin kənara sızdırılmağı, bu bizdə nadir hallarda olur. Bunun bir səbəbi də nədən ibarətdir? Bizdə əksərən axır, haradasa bir 2-3 ildir, gündəlik seriallar gedir. Və gündəlik seriallarında, indi biz işin içində olduğumuza görə ki, o qədər sürətlə dəyişir hər şey ki, orada heç qabaqcadan, tutalım bir 10-15 serialın materialı hazır da olunmur. Orada haradasa elə sən elə dünən yazırsan, bugün çıxır efirəyə, uşaqlar bu həftə işləyirlər, gələn həftə artıq o çəkilir. Yəni, qabaqcadan nəsə hazır da deyil ki, onu kənara sızdırasan, neynəyəsən. Çünki adətən xaricdə belədir ki, bir uzun müddətli plan hazır olur və o plan üzrə hərəkət edirlər. Bəli, məsəl üçün, tam 20 seriya artıq hazırdır, yazılıb və onun çəkilişləri başlayır. Elə olan halda, bəli, o 20 seriyanın içindən nəsə kənara sızdırılanda bir problem yarana bilər, tamaşaçı üçün maraqdan düşə bilər. Amma bizim yenə təkrarlayıram, biraz belə deyilə, çətinliklə o serial sahəsi bizdə inkişaf edir. Ona görə, misal üçün, bəzən nəyə görə də biz ehtiyat götürmürük? Bir də görürsən, tam serialın içindən hansısa sponsor daxil olmaq istəyir və yaxud hansısa aktyorun teatrda problemi oldu, xahiş edir ki, mənə tam bir həftə
mən olmayacağam, qastrolog gedirəm filan. Ona görə biz uzun müddət ehtiyat saxlaya bilmirik. Çünki birdən qəfil məlum olur ki, tamam, gələn həftədə filan aktyor olmayacaq. Onu yazarlar, yəni gənc ssenaristlər ki, biz nə işləyirik, artıq həmin seriyadan onu göndərirlər ya xaricə, ya harasa xəstəxanaya salırlar, nə edirlər ki, o bir həftəni bu yoxdur burada da. Ona görə bizdə dəyişikliklər sürətlən olurdu, yəni biz ehtiyat yığa bilmirik. Ehtiyat yığa bilmədiyimizə görə də onun içindən nəyinsə kənara sızdırılmağı təhlükəsi də olmur. Hə, mən belə başa düşdüm ki, bizdə daha çox ideya. Bəli, ideyanın mübahisəli məsələlər var. Tutalım, bizim o vaxt yəni bir materialımız var idi, Məhəbbət üç bucağıda bir xanım, bir gənc oğlan və bu xanımın himayədarı olan bir yaşlı kişi. Bu Məhəbbət üç bucağı mövzusunda. Məsəl tutalım, Eldar Quliyevin İstanbul reisi də həmin ideyədə idi, sonra Cavid Təvəkkül bir Əzizin Felliyini çəkdi, sonra mənim bir sujetim var idi, Peugeot 307 o mövzuda, onu sonra onu biraz dəyişdirib, Kənan MM Gecə qonağım ikinci hissəsi adı ilə onu çəkdi. Yəni, həmin motivdə yaşlı kişi, onun belə himayəsində olan xanım və o xanımla tanış olan gənc bir oğlan. Amma bir-iki dəfə mənim qulağıma çatdı ki, görəsən bunu hansı-hansından oğurlayıb, hansı obursundan neyniyib filan. Bu elə bir modeldir ki, bu model 100 dəfələrlə çəkilib, 100 dəfələrlə də bundan sonra çəkiləcək. Burada yəni hansısa bir oğurluğundan ya kiməsə bənzətmədən söhbət gedə bilməz. Bu baxımdan yəni bu söz barədə danışanda gərək biləsən ki, ümumiyyətlə plagiat deyilən şey nədir? Nə model, nə mövzu, nə ideya plagiat ola bilməz. Mən əgər tutalım, Romeo Giulietta mövzusu çəkirəm ki, oğlanla qız bir-birini istəyir və ata-anaları buna, bunların bir yerdə olmağına razı deyil. Bu mövzuda 100 dəfə bundan qabaq yazılıb və çəkilib, 100 dəfə də bundan sonra yazılıb çəkiləcək. Nə ki, yəni ümumi daim işlənən modellərdir. Amma modelin içində hansısa elementlər ki var, o sırf müəllifin özünün məhsuludur. Yəni görürsən ki, bu adam özü bunu tapıb. Bəli, xarakterlər məsələn. Xarakterlər yox, daha çox o süjetlə bağlı olur. Amma sözün xırda nümunə gətirmişsən, hə? Deməli, 96-cı il idi səhv eləməyəmsə, bizdə Özgə Vaxt filmi çıxdı. Bəli. Hüseyin Mehdiyevin filmi idi, deyəsən, bəli, Ramiz Rövşənin sinəsi. Ramiz Rövşənin sinəsi, bəli, yazdı. Çox gözəl bir belə, necə deyim, psixoloji gərginlik məqamlarını əhatə edən çox gözəl bir film idi. Ayan Bir Qasımov oynayırdı, Ələddin müəllim oynayırdı. Və orada bir detal var. Bu qızın atası damdan yıxılır, iflic vəziyyətə düşür və sonra qız da çox psixoloji gərgin durumda qalır da, ya buna oturub qulluq eləsin, sənətini atsın, sənətini ardıca geçsə, ata qalacaq filan. Və bu qız da skripka çalandı və orada kvartetin məşqi var, orkestrin məşqi. Bu da qız o vəziyyətdən sonra bir təhər gəlib işə. Bu çalır skripkasını və dirijor saxlayır, hamı dayanır, bu öz aləmində də qızda, qız saxlamır, ifa eləyir və bunlar hamısı ona baxırlar, bu ifa eləyə-eləyə növbətisi tezdən ona qoşulur, onun ardıca gedir, növbətisi tezdən ona qoşulur və tezdən orkestr elə bir başlayır, canlanır. Bu haradasa 95-96-cı ildir. O filmdə getdi festivallara, Avropada Berlin festivalından tutmuş, sonra səhv eləmirəmsə Venetsiyada gedmişdi, xeyli serial. Bəli, yaxşı filmdir, o kifayət. Bəli, yəni Avropada da çox yaxşı qarşılanmışdı. İndi nə üçünə getirirəm? Ondan bir il sonra, yaxsa iki il sonra Titanic çıxdı. Titanic-də də o gəminin tərk etmə yerində eynən elə bir epizoddur ki, kvartet çalır. Bəli, dirijor Dobri deyir ki, yaxşı, siz də gedə bilərsiniz. Hamı alətlərini götürüb getmək istəyəndə biri deyir, mən getmirəm. Deyanı başlayır çalmağa. Bu çalır, ora obrusu qoşulur, bu obrusu qoşulur, yenidən elə bir musiqi bərpa olur. Yəni, mən şəxsən böyük əminliklə deyə bilmərəm, amma mən böyük ehtimalla fikirləşirəm ki, o detalı bizim filmdə görüblər. Kimsə indi o rejissorlarda mı, harada mı, ya reklam çarxında, ya elə o festivallarda göstəriləndə. Bütün bir balaca dəyişmə ilə o elementi salınır. Bu artıq plagiatdır. Niyə görə? Çünki bu müəllif tapıntısıdır. Onu götürmək artıq konkret plagiat sayılır. Amma ümumi mövzu, mən tutalım, Xocalı haqqında yazıram, 100 dənə adam da Xocalı haqqında yazsa, heç kim bir-birini plagiatda ittiham edə bilməz. Yaxud mən əsirlikdə ola bir Azərbaycanın çəkdiyi istirabdan yazıramsa, yüzlərlə o mövzuda əsəri yazılırsa, bunlar heç bir plagiat sayılmaz. Aydındır. Bu üç bucaq deyəndə mənim yadıma Nuri Bilgə Ceylanla Zəki Demirkubuz arasındakı mübahisəli ssenari düşdü. O üç meymun əsəri və Zəki Demirkubuzun sonralar ona elə bu yaxın illərdə çəkdiyi kor filmi ilə ona cavab idi. Və orada da əsas mövzu məhz o qadın və üç bucaqda olan məsələləri idi. Amma onlar biraz fərqli baxış bucağından baxmışlar. Baxmayaraq ki, rejissorların arasında son münasibətə görə pisləşdi daha sonralar. Belə mübahisələr həmişə olur və belə deyək də, biraz da burada kənar qüvvələr də çox qıcıqlandırırlar. Misal üçün, bəlkə də heç müəllifin özünün xəbəri yoxdur. Tutalım, kimsə başlayır məsələn şiirmək ki, filan rejissorun əsərində filan şey var. Onu ondan, nə bilim, 50 il qabaq filan kes çəkib, yaxud filan romanda elə bir şey var. Heç yazıq onu nə görüb, nə xəbəri olub və bilməyib misal üçün. Amma görürsən, o şişirdilir, böyüdülür, filan eləyir.
Burada bir incə detal da nədən ibarətdir? Ümumiyyətlə, bəşər, insan təfəkkürü min ildi yaşayır və min ildi eyni şeylər düşünür. İnsanlar demək olar ki, eyni cür sevir, eyni cür nifrət edir. Və təbii ki, bu hissdən doğan sujet və modellər də bir-birinə bənziyir, bu təbiidir. Misal üçün, şərq təfəkkür tərzində buna çox rahat yanaşırlar ki, istənilən təkrarçılıq həqiqətin israrıdır. Yəni, tutalım, Nizami dövründə deyilən fikirlər, əgər ondan qabaqki poeziyanın hansısa biraz dəyişilmiş formada təkrarı idisə, Füzuli dövrünün, Nizami dövrünün həqiqətlərinin biraz dəyişilmiş təkrarı idi, Seyid Əzm dövrünün, Füzuli dövrünün. Yəni, buna qəbahət kimi baxmırdılar, hətta buna bir mübahisə kimi yanaşırdılar ki, eyni modeli, sən belə yazmırsan, qoy, mən də həmin şeyi yazım, amma səndən yaxşı alınsa və mən sənə subut edim ki, mən bu şeyi səndən yaxşı bacarım. Yəni, burada bir mübahisə, bir necə deyim, bir ədəbi mübarizə adı qoyamına qoyar, bəhsə girmək modeli var idi. Mən şəxsən ona çox normal baxıram ki, əslində tutalım, yaxşı bir sujetin, əsərin ki, bizdə Azərbaycanda biraz azdır, yəni bir əsərə bir neçə dəfə film çəkilmək nümunəsi azdır. Amma Avropada çoxdur. Tutalım, bir dənə Dostoyevskinin eyni piyesinə, onlar da misal üçün Bəli, film çəkilib. Və rejissorlar da bəhsə girirlər. Bu çox maraqlı və yaxşı bir şeydir əslində. Mən elə sizə bu ssenari ilə bağlı sual vermək istəyirəm ki, bizdə çox zaman rejissorlar deyirlər ki, bizdə ssenarist çatışmazlığı var, yaxşı ssenari tapa bilmirik. Məsələn, bir misal göstərə bilərəm. İlqar Nəcəfin Narbağı filmində onlar bir Holland ssenarist ilə Rolof Jean Minebo ilə əməkdaşlıq elədilər və belə səslandırdılar ki, biraz da Avropa ssenari texnikasına daha yaxın insandır və oradan da bir kömək lazımdır filmlərin dünya arealına çıxması üçün. Bəs bizdə bu ssenari yetişdirməklə bağlı, daha doğrusu ssenarist yetişdirməklə bağlı qurumlar, deyək, Mədəniyyət İncəsənət Universiteti və digərlər var, yetişdirə bilmirlər. Var, məndən də neçə dəfə dedilər ki, elə gəl dəşdiklə burada bir laboratoriya açıq filan. Yəqin ki, yaxın vaxtlarda oyla bağlı müəyyən işlər görüləcək, amma mən həmişə bir şeyin tərəfdarı olmuşam. Bax, biz elə bir ölkədə və elə bir coğrafi məkanda yaşayırıq ki, biz ümumən gözəl sənət nümunələri deyəndə bunun ortaya bir şey gəlməyəcək. Mən, misal üçün, öz deyimdə baxıram ki, yaxın ölkələrdə qəribə bir istiqamətlənmə əmələ gəlib. Tutalım, sən daxili bazar üçün istehsal edirsənsə, bunun bir yanaşma tərzi var. Xaric üçün bir cür, xaric özü də bir neçə istiqamətə bölünür. Bugün Azərbaycan üçün mən belə fikirləşirəm ki, 4 istiqamət var da çıxışı. Bunlardan biri sırf daxili bazardır ki, onun, belə deyək, tələbatları demək olar ki, indi ödənilir. Yəni, yüngül filmlər, hansısa belə komediyalar, seriallarda müəyyən qədər. Yəni, biz köbut dilləndirsək, daxili bazarımızı tuta bilirik. Bu ikinci istiqamət keçmiş SSR-i, indiki SNG mühitidir ki, bunun özünün bir spesifik yanaşma tərzi var. Məsəl üçün, Vaqif Mustafayevin filmləri o mühiti çox gözəl tuta bilir. Yəni, o postsovet məkanı belə. Bəli. Tutalım, Türkiyə var ki, Türkiyənin abı havası bir başqadır və bir də Avropa var. Avropa, Qərb Amerika filan. Sən işi başlayanda artıq, mən özüm həmişə istənilən bir icra olub, bəzən olub ki, elə bir icra olub ki, demişəm ki, bu çox gözəldir. Amma bunu sən ki, xaricdə çəkinə, bunu Azərbaycanda çəkmə. Elə şey olub ki, demişəm ki, bu Rusiya ilə əməkdaşlıq üçün maraqlıdır. Orada elə məqamlar var. İndi sual olduğuna bilir, nədədir bu fərqlər? Misal üçün, əgər Rusiya üçün işləyirsənsə, Rusiya məkanında müəyyən qədər Şərq, Azərbaycan, Qafqaz, Azərbaycana götürək də konkret, Qafqazlı bir təfəkkür tərzi obrazı artıq var. Sovet dövründən, kinolardan, əsərlərdən falan. Buna bir cür, yəni o obrazdan çıxış edib əsərvi qurursan da Qafqazlı, çünki onun bir miminosu var, onun nəyi var, yəni bir tipaj var. Tutalım. Avropaya getmək istəyirsənsə, Avropa ilə bağlı, yəni istənilən bir icra, yəni ora çıxarmaq istəyirsənsə, orada o bəzi başqa məqamlar var ki, o bayaq dediyim məsələ İlqarın o Holland rejissorla, ssenaristlə əlaqələri. Mən də dəqiq bilmirəm nəyi orada o Holland rejissoru əlavə edib, nəyi bu Rusiya əlavə edib, amma o sənə o adamın bu materiala baxışını verir. Və sən əgər məqsəd festivallara getmək, ora çıxmaqdırsa, sən axı orada oturan insanların zövqünü, onların baxış bucağını bilməlisən, məqsəd yəni oradırsa. Ona görə təbii ki, elə məqamlarda məsləhətdir ki, yəni onların heç ssenarist kimi də olmasa, bir peşəkar kino adamı sənə o sahədə bir yol göstərsin. Ssenarist ola bilər, rejissor köməkçisi ola bilər filan ki, onun yanaşma tərzini, onun zövqünü, onun sən bu materialı bu cür təqdim edirsən, amma onu başqa cür başa düşə bilər deyə sənə bir yol göstərən olsun. Xırda bir nümunə getirim sənə. Misal üçün, xalqın qavrama məsələsidir. Tutalım, o vaxt Barbie kuklaları Yaponiyada çox pis qarşılanmışdı.
Bəli. Niyə görə? Çünki məsələn bilirsən səbəbi, o görünüş Yaponlarda əski belə düşkün qadın obrazıdır. Amma Yapon xarakterini öyrənəndən sonra onlar artıq o bazar üçün onun tələblərinə uyğun material istehsal edir, fiqurlar dəyişdi, forma dəyişdi və yaxud Ərəb ölkələrində belə bir şey olmuşdu. Hansısa vitaminin reklamı vaxtı, bir foto reklamı idi də, birinci gəlir bir insan çox pis vəziyyətdədir, yorğun, halsız filan, sonra o həmin o vitamini içir və üçüncü şəkildə artıq qıvraqdır, oynaqdır filandır. İndi bu rəşiyyotunu götürür, hesabını götürür ki, bu soldan sağa baxılacaq. Da fikirləşmir ki, Ərəb ölkəsində baxır ki, sağdan sola və baxır ki, bir adam şaddır, qıvraqdır, o dərmanı içir, amma pis günə qalır. O baxımdan, yəni, iqtisadiyyat qaydalarından danışırıqsa, birinci istiqamətlər müəyyən olunmalıdır. İkincisi, o istiqamətlərə biz hansı məhsulu veririk və o məhsul oranın zövqünə, oranın duyğusuna uyğun olsun. Misal üçün, yenə də bir şey üstünə qədər, məndə bu yaxınlarda bir material oldu ki, o material həm Rusiya tərəfindən bəyənildi, həm Türkiyə tərəfindən. Amma mən o materialı iki dənə ayrı-ayrı materiala çevirdim. Niyə görə? Çünki Türk bazarı əgər daha çox emosionallıq, duyğusallıq, xəyanət motivləri filan, tam Türk-müsəlman düşüncə tərzi üçün xəyanət böyük faciədirsə, sən əgər Rusiyaya verirsən o materialı, Rus baxacaq, deyəcək, nə olsun xəyanət edib, nə var burada qeyri-adi şey ki? Yəni, onun üçün orada ailəsi xəyanət elə böyük bir faciə deyil. Də, yəni. O baxımdan sən o, yenə deyirəm, iqtisadiyyat qanunları ilə istiqamətləndiyin yeri öyrənməlisən və öz materialını ona uyğun çıxartmalısan. O baxımdan İlqarın attımı yəqin ki, uğurlu attımdır. Aydındır. Və siz özünüz də ssenarilər yazırsınız filmlərə, seriallara və s. Və bu kifayət qədər də rejissorlarla işləmişsiniz bərabər filmlərdə. Bunların arasında Rövşən İsaq var, Zavid Təvəkkül var və digərləri var. Mənə sadəcə bir sual maraqlıdır ki, sizin ssenariləri hansı rejissorlar daha çox əl gəzdirib və hansı rejissorlar olduğu kimi götürüb və ekranlaşdırıb? Burada bir məsələ var da, yazıcı və kino. Yazıcının kinoya münasibəti iki cür olur. Kontaktı. Bir var sənin nəsir kimi, hekayə kimi, povest kimi yazdığın hansı əsər bəyənilir rejissor tərəfindən və o istehsalata gedir. Bir də var ki, rejissor ideya rejissor tərəfindən gəlir. Bunlar fərqli-fərqli şeylərdir. Rejissor ideya tərəfindən gələndə ssenarist burada artıq öz belə deyək də, özünün hansısa daxili ideyalarını filan yəni qoysun kənara müəyyən qədər. Və rejissorun qoyduğu qəlibin içinə girsin. Yəni, sanki özünü rejissora çevirsin, yaza bilən rejissora çevirsin. Çünki sənin, belə deyək, filmini canlandırası adam budur. Və buna da əgər sənə müraciət edibsə, buna lazımdır ki, bunun ideyasını sən onun istədiyi kimi yazıb təhvil verəsən. Düzdür, bir çox rejissorlarımız, ssenaristlərimiz, yazıcılarımız buna gedmirlər. Çünki deyilə, yox, mənim öz ideyalarım var, mən başqasının ideyasının altında işləmərəm filan. Məndə elə problem yox idi. Nəyə görə? Çünki mənim özümün kifayət qədər nəsr əsərlərim filan olduğuna görə, kənardan gələn ideyanı işləmək də mənim üçün elə bir kompleks yox idi ki, yəni bu bununki deyil ki, bunu xahiş edib səndən elə bir işləmirsən və orada nə baş verir? Əgər sifariş, ideya kənardan gəlirsə, sən artıq o ideyanın içində qoyulan yerlərdə öz təxəyyülü işə salıb, öz his və duyğularını verirsən. Əksər hallarda çalışırsan ki, rejissor istədiyini alsın. Çünki onu o çəkəcək, o reallaşdıracaq. Məsələn, bəzən olur ki, rejissor hətta mənə aktyoruna qədər deyir ki, mən o filan kez təsəvvür edirəm, filan emosional halı təsəvvür edirəm. Sən o emosional halı mənim üçün yazıyam. Yəni, sən burada bir növ icraçısan. Amma özü əsərin çəkilirsə, artıq burada sənin özüvə ixtiyar verilir ki, rejissorla münasibəti istədiyin kimi qurasan. Bizim bir çox yazıcılar, misal üçün, hazır əsərlərini çəkmək istəyən olanda, yəni, çox inadla tələb edirlər ki, əsər olduğu kimi qalsın, heç nəyə dəyməsinlər, yəni az dəyişiklik olsun. Bu bir növ sovet təfəkkürü deyil, çünki sovet vaxtında məhz biz kinolarda daha çox birinci titrlərdə elə ssenaristin adını görürdük. Bəli. Bu əslində düzgün yanaşma deyil, mən belə düşünürəm. Niyə görə? Çünki əgər sən bu əsəri yazmışsansa, bu əsər kitab kimi çap olunubsa, səni görmək istəyən, sənin ruhunla, sənin qəlbindəki his və duyğularla tanış olmaq istəyən adam gedib o kitabı oxuyacaq. Bu adam kinoya gəlirsə, bu adam rejissorun materialına baxmağa gəlir. Yəni, kino rejissorundur? Bəli də, kino rejissorundur. Teatra gedəndə afişada dramaturgun adı yazılır. Amma kinoda ssenari müəllifin filmi deyilmir. Ona görə kinoya gələn, istənilən ssenari müəllifi mütləq şəkildə rejissorun birinciliyini qəbul eləməlidir. Bizdə bəzən elə ssenari müəllifləri olub ki, onlar rejissoru dəyişdirirlər. Yox, mən bunun yanaşması xoşuma gəlmədi. Təbii ki, bu da təbiidir. Bəzən elə olur ki,
tam maliyyə vəsaitə filan da yazar özü tapır. Onda rejissor artıq icraçı rolunu oynayır. Mən bu pul tapmışam, mən istəyirəm belə çəkəsim. Başqa. Amma normal vəziyyətdə məsəl üçün mən Rövşənlə də işləyəndə tutalım, Eldar Quliyevlə də işləmişəm, sonra Cavid Təvəkküllə işləmişik, sonra Fikrət Əliyevlə iki filmim olub, sonra Baba Şirin sifətlə serialımız oldu, bədii serialımız oldu. 22 serialı, Çakal Nəfəsi detektiv serialı idi, o da çox maraqlı bir iş idi. Sonra indi serial işlərimiz gedir, davam edir. Yəni ki, mənə maraqlı gələn bu olub həmişə ki, deməli, belə deyil də, konservativ, klassik, sovet təfəkküllü rejissorlardan tutmuş, bugünkü avantqard düşüncəli rejissorlara qədər işləmişəm və heç birinə də bir problemim olmadı. Niyə görə? Çünki mən həmin məqamda ki, rejissorla sən kontaktasan və razılaşırsan, mən artıq özümü onun yerinə qoymağa çalışmışam. Mən misal üçün tutalım ki, olub dinləsək, Cavid üçün yazdığım şeyi Eldar Quliyev üçün yazmamışam. Yaxud Eldar Quliyev üçün yazdığımı Fikrət Əliyev üçün yazmamışam. Yəni, rejissoru əsas götürmüşsünüz? Rejissorun zövqü. Misal, mən bilirəm ki, tutalım ki, olub dinləsək, Fikrət Əliyev rəhmətlik Bakı mühitini, Bakı kaloritini çox yaxşı gözləri bilirdi. Yəni, mən bilirdim ki, bu artıq nəyi necə canlandıra biləcək. Mən məsələn, onu hesablayıb onun üçün material yazırdım. Amma tutalım, Rövşən İsaq bilirdim ki, filan estetik məsələlər çox gözəl qura biləcək, çünki teatrdan çıxma adamdır. Onun üçün estetika məsələlər məsələn, ön plana çıxırdı. Sonra, məsələn, müasir serial rejissorlarında bilirdim ki, bunlarda məsələn, tutalım, daha çox dinamika, hərəkət vacibdir. Ki, hadisələr sürətlə bir-birinə əvəz eləsin. Bunlar üçün belə qurursan. Yəni, belə peşəkarlıq deyəndə bir maraqlı bir şey çıxır ortaya. Mən bizim gözəl operatorumuz Rafiq Əliyevin çox gözəl bir ifadəsi var idi bir dəfə. O, səhv eləmirəm, sanırsa Rus rejissorlarından birinin sözü idi. Onu, yəni, sitat gətirdi mənə bir dəfə belə məsələlərdə. Dedi ki, profesionalizm nəşinəlisə taqda, qaqda radzi nujnova jərtvəş lübimim. Yəni, sən tutalım senaristin, sən görürsən ki, filan şey sənə doğmadır da, yəni sən həyatda bunu yaşamırsan deyənə, bu sənə gözəl görünür. Amma rejissor, başqa şey istəyirsən mən. Sən indi başlayasan israr eləməyə ki, yox, elə bunu belə eləyək, nə var, nə var, ona görə ki, mənə bu xoş gəlir. O artıq peşəkarlıq. Peşəkarlıq odur ki, səndən tələb olunanı, səndən deyil, onu yüksək səviyyədə təqdim eləyəsən. Yenə deyirəm, öz his və duyğularım, bəli, ged özün üçün əsər yaz, roman yaz, çap elə, heç kim o sənə qadağan da eləyə bilməz. Yəni, mən bu xüsusda, bəlkə deyim, mənim yazar dostlarım, biraz qələm sahibləri inciyər məndən, çünki bizdə yenə deyirəm, qələm sahiblərində o ego var ki, mənimki olsun, mənim yazdığım kimi geçsin, mənim Ağa mən olum, o düzgün deyil. Yəni, ağa sən kompüterinin arxasında çəkiliş meydanına yaxınlaşırsanısə... Bir sualım olacaq. Bir sualım olacaq İlqar müəllimə. Deməli, bildiyimiz kimi Türkiyədə bu serial biznesi kifayət qədər inkişaf edib və artıq dünya çapına çıxmağa başlayıblar və kifayət qədər də pul qazanırlar. Və senarilərə baxanda məlum olur ki, orada canlandırılan senarilər və istənilən mövzulu filmlərdə, istər məişət mövzulu olsun, istər digər səpkili filmlərdə olsun, fərq etməz. Bəzən senarilər xaricdə, məsələn, Amerika modeli ya da Qərb modeli olan hansısa bir senarinin əsasında gəlir. Yəni, kök oradan gəlir, bir model var və həmin model əsasında o bir növ türkləşdirilir və ya milliləşdirilir. Bax, bizdə də məsələn, və çox da uğurlu alınır əslində, yəni, çox da belə, məsələn, Çukur serialı var orada, bilirsiniz yəqin ki, çox böyük reyting qazanıb və kifayət qədər də baxıcı kütləsi var, yəni, kifayət qədər də böyük pul qazana bilib. Bax, bu serial, məsələn, Qərb modelindən çəkilən bir serialdır, yəni, o standartlara uyğun olaraq onu türkləşdiriblər, milliləşdiriblər və təqdim ediblər. Bizdə də belə bir senari alıb da onu milliləşdirmək mümkündürmü və ümumiyyətlə, bu necə olur bu proses? Bizdə hələ özümüzün yazmağımıza potensial var. Yəni, Türkiyədə niyə görə artıq müəyyən vaxtdan sonra hazır modellərə üstünlüyü verməyə başladılar? Çünki, bilirsiniz, hər bir məkanım mı deyim, bir mühitim mi deyim, hansısa bir məhsulu yetişdirmə potensialı var. Misal üçün, sən 20-30 kvadratlıq ərazidə maksimum, nə bilim, pomidor əkəsən burada, maksimum 5 ton pomidor çıxarda bilərsənsə, əgər səndən 8 ton tələb olunursa, sən orada artıq müxtəlif başqa vasitələrə əl atmalısan. Hər bir ölkənin də bir özünün ziyalı mühitinin hansısa bir sənətkar yetişdirmə potensialı var. Misal üçün, Sovet dövründə Azərbaycanda Yazıçılar İttifaqının 150 üzvü var idi. Tutalım, 2-3 jurnal çıxırdı, qəzet çıxırdı ədəb mühit və hamı da bilirdi ki, Azərbaycan ziyalı mühiti, ədəb mühiti, tutalım, bir aya
filan qədərlik keyfiyyətli ədəbi material təqdim edə bilər. Çünki hesablanırdı ki, bir yazıcı bir hekayə bir həftə vaxt sərf edəcək, bir romanı tam bir vaxt sərf edəcək filan. Və bunun hesabatı nəticəsində, təxmini hesablamanın nəticəsində ona uyğun da jurnal qəzet çap olunur. Məsəl üçün, Azərbaycanda o vaxt əgər, tutalım, haqqında danışdığımdan 2 dəfə, 3 dəfə artıq qəzet jurnal çap olunsaydı, təbii ki, artıq o qəzet jurnalların yerdə qalan hissəsini ya qeyri peşəkarlar dolduracaqdı, ya hansı xarici materialları məcbur olacaqdılar orada doldursunlar. Çünki yetirmir, o saydan artıq yetirmir. Və serial məsələsi Türkiyədə axırıncı 10-15 ildə o qədər sürətlə inkişaf elədi ki, və xaricədə çıxdılar, öz ölkələrində də televiziyalarda çoxaldı, televiziya serial çəkən prodüser mərkəzləri də çoxaldı ki, aktyor var, aktyor yetişdirmək olur çünki aktyor potensialı həmişə ideya vermir də, aktyor icraçıdır. Bəli. Rejissor da çox yetişdirmək olur çünki onların seriallarda heç baxsan bir rejissorun işi yoxdur. Çox yoxdur, bəli. Standart kadrlar. Belə qoydu, standart. Amma o ideyanı verən yazar ki var, bunu sürətlə artırmaq olmur. Ölkənin, məkanın, Rusiyanın özü də elədir. Müəyyən qədər potensialı var ki, tutalım 50 dənə yaxşı ssenarist ola bilər Türkiyədə, tutalım, mən belə hesab edirəm. Artıq 150 dənə lazım olsa, ya gerək zəifləri getirəsən, o zəiflər də sən istədiyini vermirsə, əgər məcbur olursan, necə o zəifə deyirsən ki, qurban olum, özünün ağlığa bir şey gəlmirsə, Avropada, Koreyadan, nə bilim, haradan müəyyən şeylər götür, adaptasiya ilə. Yəni, bu tələb, təklif məsələlərinin üst-üstə düşməməsindən də olur. Ki, yəni, Türkiyə, mən belə hesab edirəm ki, haradasa 2010-cu ilə qədər özünün ssenari potensialını artıq tükətdi. Yəni, o ölkə, o yazarlar, həm də burada bir şey də var. Bir var ki, sən istənilən bir material, bax, quyudan su çəkirik də biz həmin şirkətdə, bağda burada, Abşeron kəndində. O, əgər quyuya, həmin o hissəyə, tam 5 litr su gəlirsə, sən də həmin müddət ərzində 5 litr su çəkməlisən, misal üçün. Sən əgər 6 litr oradan çəkmək istəyəndə motor mühərrik başlayır havada işləməyi. Niyə görə? Çünki hələ dolmayıb ora bir şey. Yazar da elədir. Misal üçün, mən həmişə Sovet dövründə baxırdım ki, bizdə ən sürətlə işləyən rejissorlar da bir filmin ssenarisini 3 aydan tez yaza bilmirdilər. Çox seriyalı film olandı. Buna haradasa 1 il vaxt lazım olurdu. Amma bizdə indi məkan vəziyyət elə gəlib çıxıb ki, elə çukur tipli seriallarda da fikir verirsə, bir həftə ərzində bu həm yazılmalıdır, həm çəkilməlidir. Deməli, yazara saat yarımlıq bir film boyda, ən azından film keyfiyyətli bir material üçün bir həftə vaxt verilir. Deməli, bunu bir həftəyə yaza bilən adamlar o qədər çox deyil. Deməli, tükəndikcə insan bir il işlədi, iki il işlədi, içi boşalır da artıq da, belə deyil. Bu baxımdan mən bizim uşaqlara həmişə deyirəm ki, çox indiki dövrdə məhz böyük meydan var, əgər yaxşı ideyalarla, yəni maraqlı, özümüzün içində çürüyüb qalan, ortaya çıxarda bilməziyimiz ideyalarla bu günləri Türkiyə bazarına çıxmağa böyük şans var. Niyə görə? Çünki orada artıq biz, yenə deyirəm, 2010-cu ildən bu tərəfə olan materiallara mən baxıram ki, çox boş gedir. Yəni, ssenari olaraq demək olar ki, heç nə yoxdur, hər şey güc qoyulur nəyə? Aktyor işi, rejissor işi, gərgin səhnələr, musiqinin təsiri filan, yəni bir də bunlar nə çox eləyirlər, o da kütlənin belə deyək, müəyyən mənada səviyyəsinin aşağı düşməyindən ilər. Ya, babayaq Çukur serialının adını çəkdik, misal üçün Çukur serialında bir mənim yadıma gələnin daimi baxmırdım müəyyən qədər. Haradasa bir 10-a qədər epizod qeyd eləmişdim ki, bu epizodlar 70-80-ci illərin Avropa və Amerika filmlərindən hazır götürülmüş epizodlardır. İndi sual oluna bilər, niyə bunu eləyirlər və bu bayaqdır, düyün məsələ, plagiat deyilmi? Əslində plagiatdır. Amma bunlar nəyə fikirləşirlər? Deyir, bax, əgər mən elə bir tamaşaçının qarşısına çıxıram ki, bu tamaşaçı bütün o filmləri görüb, mən deməli, o köhnə filmdə istifadə olunan hansı gözəl bir vasitə, epizod, yəni elementdən istifadə eləyərəcəmsə, onun üçün təkrar olacaq və ona heç bir təsir eləməyəcək. Çünki bunu bincəfə görüb haradasam. Bir də var ki, bunlar oturub fikirləşirlər və düzgün də fikirləşirlər ki, indiki auditoriya o auditoriyadır ki, 5 il bundan qabaq nə olub ondan xəbəri yoxdur. Yəni, mən indi Çukurdan bir-bir saysam sizin üçün, bayaq dediniz Avropa modelləri, heç Avropa modellərini qoyaq qırağa. Çukurun başlanğıcı birbaşa Xaç Atası filminin başlanğıcıdır. Bəli, bir neçə qardaş, belə deyim, bir hörmətli ata, sonra necə ki, Xaç Atasında bir nəfər gəlir deyir ki, mən tost satmaq istəyirəm, bu razılaşmır, orada da tost satmaq istəyir, razılaşmır, razılaşmadığına görə kişiyin gülləliyirlər, orada da gülləliyirlər, sonra bu düşür xəstəxanaya, sonra necə ki, burada kiçik oğul, yəni qorxacaq sayılan, belə kiçik, əski sayılan kiçik oğul gəlir bütün meydana alır əlinə, Çukurda da yeni kiçik oğul gəlir meydana alır əlinə. Eynən olduğu kimi Xaç Atasının, yəni Krosnatesin modelidir, fərq ondadır ki, o gələn adam həmin o toz satmaq istəyən, sonra da bunun oğlu çıxacaq. Amma mahiyyətdə yenə də həmin modeldir. Amma mən sizi əmin eləyirəm ki, indi biz özümüz
gecə gündüz yeni yetməliyi vaxtında o Xaçatası filminə həmişə baxmışıq, onu bir Amerika kinosunun nümunəsi kimi götürmüşük. Mən sizə əminirəm ki, bizim indiki auditoriyanın çoxu belki heç o filmə baxmayıb. Yəni o çukura baxıb həzz alanların böyük hissəsi. Bəlkə də adını eşidib ki, Kürəs Natiz adlı bir film olub, bir klassik bir filmdir. Amma süjetin içindən xəbəri yoxdur. Bu baxımdan türk serialları da və ruslar da çox gedirlər axır vaxtlar ona. Hədsiz dərəcədə köhnə filmlərdə və unudulmuş filmlərdə işlənən maraqlı elementlərin təkrarı üzərində qurulub.